Selamat. Günaylı günü izleyesiz. Hamınız ekran karşısına toplaşabilirsiniz. Çünkü bugün günaylı günde çok hoş hadiseler baş verecek. Ümumiyyətlə bugün çok güzel bir gündür. İnanıram ki sizin için de çok güzel özel günlerden biridir. Nefes aldığımız gün Allah'ın bize bəxş etdiyi güzel bir gündür. Allah'ın verdiği o nefese şükür. Şükranlığımızı bol eləyək və bugün də günaylı gündə sizə xoş hadisələr, xoş əhval ruhiyə verməyə çalışacağıq. Və söyləyim ki, bugün də masamızı xüsusən hazırlamışam, bəzəmişəm, amma təbii ki, Sirli Dad mənə dəstək olub. Və buna görə təşəkkür eləmək istəyirəm Sirli Dada. Çünki bir-birindən dadlı, ləzzətli, gözəl şirniyyatlar məhz Sirli Daddandır. Bu tortumuzu isə dünən hazırlamışdıq, xatırlayırsınız. Gözəl xanımımız iki tort gətirmişdi. Birini komanda ilə bərabər yedi, bu ikinci tortdur. Bunu fikirləşdim ki, bugün qonaqlarımızla bərabər dadarıq ki, onlar da dadına baxsınlar. Və bugün həyatında özəl günləri, xoş günləri, ad günləri, şad günləri, toy günləri olan şəxslərə söyləmək istəyirəm ki, 254-0106 nömrəmiz aktivdir. Həm WhatsApp xidmətimiz aktivdir. Fikirlərinizi, təbriklərinizi orada yaza bilərsiniz və yaxud da zəng vura bilərsiniz. Adətən söylüyürsünüz ki, çox məşğul olur. Çünki zənglər həddindən artıq çoxdur. Və bugün bilirəm ki, bir çox ailələrdə toy günüdür. Allah xalqımıza hər zaman toy büsat qismət eləsin. Bugün biz də iki toydayıq. Biri Xəyalə Manaflının toyu, o gün qonağımız idi. Nişanlısı ilə, həyat yoldaşı ilə bərabər bugündür. Xəyalə Manaflının toyu və bu toy xəbəri ildırım sürəti ilə hər yerə yayıldı. Və çoxdandır gözlədiyimiz bir toy mərkəzi. Bax, bu dəyərinizə görə mən sizə təşəkkür edirəm. Bir bəzilər gəlir, bu ən yaxşı kanal budur. O aparıcıya deyir, səndən yoxdur. O efir xətlər. Bilirəm. Şükür Allah, mənim ona ehtiyacım yoxdur. Sizin səmimiyyətinizə inanırıq, bəli. Fikirləşdim ki, bir də atalar sözü var, yıxıl mənim üçün, durum ölüm sənəsin. Bu kanal ki, mənə həmişə hörmət edib, yaranan günlər. İndi dedim ki, işçilər çox belə, birlər bir ildə görmürük sənə, gəlib öpüşüb görüşürük, dedim ki, mən ad günlərində görmürəm. Mən dəcə vaxt olmur, bir ildə ki, sağ olsun, zəni vururlar, amma vaxt olmur, İnusta Akademiyədə işlər. Keçən apreldə idim. Maşallah. Maşallah yorulmursunuz, maşallah daim əzmdən çalışırsınız və hər dəfə də gələndə Vüqar bəy yeni kitabla, yeni nəşrlərlə, yeni yazılarla, yeni şeirlərlə bizi sevindirir. Əminəm, bugün də belə olacaq. Gələn kimi sizi yormaq istəmirəm. Alma, sən də götür tamaşaçıları salamla. Xoş gördüm, mən də salamlayıram sizi. Xeyirli olsun. Çox sağ olun. Uğurlu olsun, uzun ömürlü olsun inşallah. Elə digər verişiniz kimi, Zarla Günaydın kimi. Çox xoşdur bizim üçün bugün burada olmaq, sizinlə birlikdə doğum gününü qeyd eləmək. Qarşılıqlıdır. Bugün sürprizlərim olacaq. Əməni başında stol asmışsınız. Bəsinə hələ bu harasıdır. Bir sürprizlərimiz var ki sizə bugün. Yox, yox, narahat olmayın. Xoşdur, sizin kimi. Bunlar zahur alıb sən. Zahur alıb, mən bəzəmişəm. Bilirəm də zahur. Evin başçısı oldu, ailənin başçısı oldu. Siz sağ olun ki, bizim dəvətimizi qəbul elədiniz, gəldiniz. O da salam deyirəm, sağ olsun bizim zahur.
var olasınız. Və mənim sürprizlərim olacaq. Bugün həm tamaşaçılara, həm dəyərli professorumuza, şairimizə, ədəbiyyatşünasımız Vüqar Əhmədə. Bugün xarici ölkədən də qonaqlarımız gələcək. Xüsusi hazırlaşmışıq. Kimlər gələcək görəcəksiniz. Amma mən istəyirəm ki, verilişimizin bu hissəsində Alma xanımdan gözəl bir ifa eşidək. Buyur. Məndə çay var sizin. Musiqisi Alma xanıma hardan bilirsiniz? Vahnının. Qulağıma fıçıldadılar. Vüqar mənim götürün mikrofonu. Çünki sevir o məni. Doğrudan da bu cür gözəl xanımı sevməmə mümkün deyil. Alma xanım yazıb son vaxtlar çox deyirik təvazökarlıq. Belə olsa da çox gözəl mahnılar yazır. Maşallah. Trendlərdədir. Birini Ağadada Şağayev yazdırıb. Bəli, ilk mahnımı Ağadada Şağayev oxudu. İkindi ikincini yazdırıb. Sözləri mənimdir. Nə vaxt hazır olacaq? Yox, hazırdır. Hazırdır artıq. Mahnı, bəli. Bir dənə yəni çıxmağa piyarı qalıb da bəli. Ha, indi sizin verilişdə ağlatdaş mənim dedi ki, 27-si ola bilər gəlsin. Tamam, eləyək. Heç bir problem yoxdur. Ayın 27-si işıqlandırarıq. Gəlir təqdir sonra. Amma xahiş eləyirəm. Ayın 27-si bizdə. Mən qeyd elədim dəftərə. Ha, sonra ağlatdaş mənim də salamlayıram. Özü də orkestrdə Türkiyədə çalıblar. Aranjman türk violonçalanları eləyib. Sonra birini Tacir Şahmalıoğlu yazdırır. Birini Cabir Abdullayev yazdı. Onun sözləri amma Mahirə Hüseyin. İstedatdır da. Cabirdəkin sözü mənim deyil, Mahirə Nağıl qızındır. Sonra ki, hansı mı qəndirdi? Neçə dənə o qalanlar da sürpriz olsun. Bəzilərini də özü oxuyub. Amma necə oldu ki, başladın mahnıları yazmağa? Təzə piyano almışdım. Həvəsə gəldi. Təzə piyano almışdım. Evdə rayal olub həmişə. Həqiqətən, piyano səslənməsi ilə, sintezator səslənməsi bir ayrıdır da. O səslənmə ilə. Onda bu rayalı öz evinizə almışsınız da, yoxsa ata evində idi? Atamgil də idi. Siz deyidi, bu piyano, porta piyano. Özümə piyano aldım, elektro piyano, bəli. Da onu buradan daşmayaq deyə məcbur oldum, təzəsini aldım. İndi hansı səni həvəsləndirdi, rayal yoxsa o, porta piyano? Rayalla artıq uzun müddətdir məşğul olmurdum deyə. Biraz yarazlığı, yəni çox önəm vermirdim. Artıq hər gün məşğul oluram. Ona görə bəlkə bir 20 mahnısı var. Demək, bundan sonra eşidəcəyik ki, musiqisi də Alma xanıma məxsusdur. Sözlərini Vüqar Əhməd yazar. Məxsusun mən yox. Məsələn, bir mahnısı Nərman Həsənzadənin sözlərindədir. Böyük şairimizin yazdırıb. Çox gözəl sözləri. Biri Bəxtiyar Vahabzadənin sözlərindədir. Biri Mahirə Nağıl qızının sözlərindədir. Hamısı mənim sözümə deyir. Belə məsləhətləşmişdik ki, o yaxşı çıxmaz axı. Həm belə olsun, həm elə. Sonra deməsinlər ki, tərəfdəşdiyi eləyirlər. Həm də mənim onu sevib ədəbiyyata gəldiyim şairlər Nərman Həsənzadədir, Bəxtiyar Vahabzadədir. Onlara da mütləq, mən deyərdim artıq onlar klasik şairlərimizdir də. Ən sevdiyiniz misralar, bax, adlarını çəkdi şairlərin və sizə məxsus olan deməyim, sizin olmayan misralar, amma hər zaman beyninizdə təkrarlanan. Belə misralar olur da, məsələn, elə bir mahnı olur ki, biz daim onu ürəyimizdə oxuyuruq. Elə bir misralar olur ki, daim biz onu təkrarlamağa çalışırıq. Hə, Bəxtiyar müəllim, Nərman Həsənzadədən də, Bəxtiyar müəllim, məsələn, o qəzəlini də tez-tez, hey, bəmin yerini zirə verərdim. Ya Muğam poemasından daş ürəklərdə yanıb daşları sındırdı Muğam. Həqqə düşman olanı həqqə tapındırdı Muğam. Bunu tez-tez Nərman Həsənzadənin Alma xanım da sevir. İnsan cavanlıqda şərəf şan gəzir. Hər kəsin bir ada ehtiyacı var. Elə ki, ağardı saçı saqqalı, atanın evladı ehtiyacı var. Yaş gəlib yetişir 50-yə 100-ə, ürək həssas olur 50-yə 100-ə. Qulağın bir səsə, gözün bir üzə, ağzın bir dada ehtiyacı var. Axırını deyirəm, böyüklər iş görüb uşağam deyib, basılıb o kəski qoçağam deyib, Nəriman çox qızma ocağam deyib, ocağın bir oda ehtiyacı var. Və ya da Nəbi Xəzrindən həmişə deyirəm, könül ayrılmıyır öz baharından, ilham baharından, söz baharından. Deyirəm, vətərim bircə qış günü, yaxşıdır qürbətin yüz baharından. Necə gözəl sözdür. Bunu sevirəm. Füzulidən bir beytim həmişə deyirəm evdə. Duşdur bir pərba, fələk bir rəhim, dövran bir sükun. Dərdi çox, həm dərdi yox, düşmən qəvi, taley zəbun. Xətayədən bunu deyirəm həmişə. Xətayə can arxına, əhl-i ürfan arxına, mərifətdən su gəlib tökülür can arxına. Xətayə işin düşər, gəlib geçişin düşər, dişinəməçi loxmanı yerinə düşün düşər. Belə də klasiklərdən. Əla, bax, bir şairin. Məhəmməd Hadidən, Hadini də çox sevirəm, məsələn, deyirəm. İmzasını qoymuş minəl övrə qəyatə, yox millətimin xətti bu imzalar içində. İç-iç istərikən qanımı zalim, bir gün görərəm qanımı səhbalar içində.
da... Ürəyindən oldu bu sual Vüqar Əhmədin. Çünki ürəyi doludur, söz yazarıdır, şairdir, ədəbiyyatşünasdır və o bayaq elə dediyiniz misraların arasında bir söz işlətdiniz ki, söz baharı, Yəni bu ilham baharı, ilham baharı və sizin ilham baharınız, söz baharınız hər zaman yanar olsun, hər zaman alovlansın ki, bizi də bax belə sevindirəsiniz hər zaman. Bir daha təbrik edirəm. Yaşınızı söyləyə bilərikmi, Vüqar müəllim? Bəli, 31-də. 31, arasaq. 61. Allah ömür versin. 61 yaş, mən xatırlayıram, yubileyini də bərabər qeyd eləmişdik. Yox, Nəsimi, deyirəm, Nəsimi İsa Seynovun senarisi. Mənim neçə yaşım var, 47, amma neçə? İndi mən ruhən 21-di, ruhən. Ruhən. Rəsmi yaşım 61, amma həyat hazırlayından 461. Demək ki, hər kəsin həyatında olduğu kimi, Vüqar bəyin həyatında da çətinliklər olub. Adətən biz görünən tərəfi görürük, parıldayan tərəfi görürük, amma hər bir insan müəyyən bir zirvəyə çatmaqdan ötürü, müəyyən bir həddə çatmaqdan ötürü müəyyən çətinliklərdən keçməlidir. Allah hər birinizin həyatınızı asanlaşdırsın və bugün dediyim kimi, xarici ölkədən də qonağımız olacaq. Kimdir, nəçidir, nəyə görə məhz bugün günaylı günə gəlir, bunu irəliyən dəqiqələrdə görəcəksiniz. Tamaşaçılarımız da söylüyürlər, mənə zəng vururlar, qoy qonağımızı qarşılayın, bir alo söyləyəcəm sizə mütləq. Çünki onların da təbrikləri var. Ay, xoş gəldin Talih, xoş gəldin, xoş gəldin. Talih Hüseynli, Alma xanımla bərabər Muğam müsabiqəsində iştirak edirdi. Xarcıçıdan Talih deyil. Yox, yox, Talih da özümüzünkidir, öz iqid oğlumuzdur, maşallah. Talih ilk onluqda lariyyət olub, Alma xanımla müsabiqədə. 2017-ci ildə xəbərim var. Talih, xoş gəldin. Duyetləri də var. Minnətdaram. Bugün səslənəcəm. Dəyəri profesorumuzu Vüqar müəllimə, Allah ömrünə bərəkət versin. Amin. 100 yaşasın. Amin inşallah. Biz də qoşuluruq arzulara. Arzularımız tükənməzdir və mən bugünlük ilk tamaşaçımıza alo demək istəyirəm. Alo. Alo. Bəli. Salam, Günan xanım. Aleykum əsalam. Xoş eşitdiniz. Necəsiniz, əzizim? Can, mən yaxşıyam. Siz necəsiniz? Mən, sağ olun, mən Vüqar müəllimi də salamlayıram. Alma xanımı da, o Talih balamı da. Çox sağ olun. Günay, sizin gelişiniz uzun ömürlü olsun. Mən çox xoş oldu. Neçə gündür sizə zəng edirəm. Dünən də xəyaləm anaqlıya istəyirdim. Təbrik eləyim, evi yoxdur. O, mənim gözümün qabağında böyüyüb. Çox tərbiyəli, çox gözəl. Bugün toyudur, elə mən də başlanıcıda təbrik edirəm. Anasınla, mən onu təbrik eləmək istəyirdim. Elə sizlə də istəyirdim danışım. Qurban olsun Əsmət xala sizə, mən sizi o qədər çox istəyirəm. Çox sevinirəm ki, siz gözəl bir ailənin qızısınız. Alma xanım özü çox tərbiyəli qızdır. Vüqar müəllim çox gözəl, savadlı bizim ziyalımızdır. Çox sağ olun. Mən sizin qarşı əllərindən öpürəm. Sizin qaynananızdan mən qonuşuyam. Zahur balam məni çox gözəl tanıyır. Nə gözəl. Gözəl günümüz olsun. Çox xoş oldu. Heç o mən sizin canlı görməsəm də televiziyayla. Çox istəyirəm sizi Günar xanım. Siz o dəqiqə bilinir ki, ən gözəl, ən tərbiyəli ailənin qızısınız. Çox sağ olun. Mən sizin bütün ömür boyu izləmişəm. Çox tərifləməyin məni. Çox sağ olun. Yox, yox, doğrudan da elədi. Neçə ildir mən sizin bu verilişə baxıram. Və mənim çox xoşuma gəlir sizin bu verilişiniz uzun ömürlü olsun, axarlı olsun. Çox sağ olun. Sizi zəng eləyib danışan sizlə Zahur Əmrəsanovun mamasıdır. Aa, nə gözəl. Sağ olun, mamasın. Eşq olsun. Bəli, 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 çox salamlayıram sizi. Sağ olun, qurban olun. Çox istəyirik. O gözəl balanız, Alma xanımı mən çox dinləyirəm. O müsabiqədə olanda mən ona çox səs vermişəm. Zahur Əm gözəl, müğənni vokali, sən də ki, kapitandır da, kapitan. Bəli, bəli, çox sağ olun, çox sağ olun. Allah sizi var eləsin. Nə yaxşı ki, siz varmışsınız. Var olasınız, çox sevindirdiniz bizə. Zahur da salamlayıram, öpürəm onu. Çox sağ olun, qadan alın. Can, can, qadan alın. Çox sağ olun. Çox tərbiyəli, çox ən gözəl sevdiyim verilişlərdəndir mən sizə baxdığım veriliş. Çox sağ olun, minnətdaram sevginiz üçün. Çox böyük. Var olasınız, o qədər gözəl sözlər dediniz ki, mənim hər hansı deyəcəyim bir söz bu sözlərin qarşısında aciz qalacaq. Mən sizin qarşınızda başa eyrəm. Nə yaxşı ki, varmışsınız. Allah hamınızı qorusun. Bax, xanım söylüyür ki, illərdir sizi izləyirəm və bizim dəyərli, mən sənətkar deyərəm ona, gənc yaşı olmasına baxmayaraq, Zaur Əmrəslanov gözəl vokalistimizdir, evimizin də qonağı olub, buradan salamlayıram, ailəsini salamlayıram və sizə, əziz anamız, can sağlığı, uzun ömür arzulayıram. Sizə ilk əşkimi yayın, şahidi dağlar.
Salih Bey. Olsun, əla. Bu doğum günündə öz ifaları ilə Vüqar bəyi təbrik etmiş bəli, oldu. Bəhram nəsib olun, şah nəsib olsun. Bizim böyük sənətkarımız Niyaməti Musayevin. Salam buyurun, Allah ona ömür versin. Allah ona can sağlığı versin. Amin, amin. Canlı əfsanəmizdir. Və bu cür dəyərli insanların dəyərini vaxtında bilmək lazımdır. Və inanın ki, hər dəfə Niyaməti müəllimlə proqram hazırlayanda... Çox vaxt biz keçən... Hə, mikrofonu, ya xatırlayırsınız? Keçən ad günüm deydi də. Hə, hə, xatırlayırsınız. İnişir idi, keçən il. Deyirsən, keçən il idi elə, 67 yübileyinizdə. Və bugündür sizin doğum gününüz. Bəli. Məhz bugünə, 17 aprelə təsadüf eləyir. Bəli. Axşam qeyd eləyəcəksiniz bərabər. Ailə çərçivəsində. Bəli, masa hazırdır. Kim hazırlayır? Gedə bilərik bizə. Allah. Bugün toydayıq. Allah oğlunuza qismət eləsin inşallah. Talih subaysınız, bilmirəm. Bəli, bəli. Sizə qismət olsun bütün subaylara. Bu yoxsa gələrdi. Bunu da toyun eləyəcəyik. Doğrudan. Talih götür görək mikrofonu. Neçə yaşınız var sizin? 29 yaşım. 29. Məncə o yaxşı yaşda evlənmək üçün. Qismət də görək inşallah. Bir namizəd var mı? Nişanlısınız mı? Yoxsa? Yox, nişanlı deyiləm. İnşallah Allah qismət eləsin. Var indi inşallah elçi gedəcəyik. Maşını var, evi var, sənəti var, səsi var. Vüqar müəllim səni belə tərifləmişsə, evlilik verişlərini oxşadır. Yox, düzünü deyirəm də, o maşallah tərbiyəli, ağıllı. Üzünə baxan kimi. Bizim evin uşağıdır da, elə bir ki, o da bizim uşaqlardan biridir, Alma xanım Hüseyin kimi. Maşallah, maşallah. Ona görə özüm elçi gəyəcəm, toyunu da inşallah özüm eləyəcəm. İnşallah. Özdə ki, bir 1000 nəfər çağıracağım ki, çox pul yığar. Niyə 1000 nəfər? Ağ, toy məsələsinə Vüqar müəllim baxır. Yox, o vaxt dəftər var idi, xatırlayın. Bir dənə söz deyim. Deyin. Allah atasının anasına rəhmət eləsin. Talihin valideynə dünyası dəyişib. Amma atası anası bir 1000 dənə toya gedib. İndi bu uşağın toyuna gəlməlidirlər də. Aa, mən bilmirdim. Talih. Bu Talih özü Qarabağlıdır, Cəbrayilidir. Beyləqanda böyüyüb. Beyləqan, Cəbrayil, Füzuli hamısı toyuna gələcəkdir. Bakı cəmatı. Özü Binəqədidə yaşayır kənddə. Maşallah. Az bir zamanda Binəqədi kəndində bir dənə hörmət qazanıb. Başlandı içindən. Çünki əxlaqı tərbiyəsi ilə. Mən hər zaman deyirəm, çox nadir hallarda insanın üzünə baxanda yanılır. Yəni, elə içəri daxil olan kimi, evimizə ayağını basan kimi, mən gördüm ki, necə mədəni, tərbiyəli oğlandır. Allah atasını, anasına rəhmət eləsin. Yəni, bu gənc yaşında nədən rəhmətə gediblər? Yəni, üzrlü say bu sualıma görə, amma... Valla, atam 16-cı ildə, 2016-da rəhmətə gedib, anam da ki, koronadan. Koronadan. Koronadan tək anası yox, xalaları, dayısı, bütün nəsil. Nə danışırsan? Allah rəhmət eləsin. Bütün valideynə. Çox sağ olun. Ana tərəfi hamısı bu virus gəldi, başı bəla milləti. Müğənnilərimiz də yadmaşır sənətkarlar. Gör nə qədər sənətkarlar itirdi, tanınmışlar itirdi. Arif Quliyev, Sabir Əliyev, Baloğlan Əşrəfov, Səyyad Əzadə, Səməd Səmədov. Gör neçə sənətkarımız. Əslində o ağrım illərdə, müddətdə Talih da hər insanda olduğu kimi özünə qapandı. Depressiya düşmüşdü. Təbii ki, ən böyük acı da Allah heç kimə göstərməsin. Bəlkə də onun yaşadığını kimsə yaşasa, nə bilim, həyatda o qalmaq üçün bu qədər mücadilə verir. Yenə də pozitiv qalır. Siz sağ olun ki, yanında oldu. Yox, yanında olmuşuq, amma depressiyadan şükür çıxdı. Yəni, Allah nəzəri ilə çıxdı. Allaha... Depressiyadan kim çıxa bilir? Allaha inanan adamlar. Bəli, Allaha şükür eləyənlər. Allah lənət eləsin. Şeytana qulluq eləyənlər o tərəfə gedir, amma Allah'a inananlar Allahın əmrinə qarşı gedmək olmaz. Hər insanın iradəsi üçün deyil təbii ki. Şəxsən mən indi bugün az günümdür, mən də neçə aydır bazımı itirdim, bilirsiniz. Bilirəm, Allah rəhmət eləsin. Mən depressiya üçün həkimə zəng vurdum, mənə depressiya dərmanı, bir neçə vaxt çıxa bilmədim. Həkim qəbuluna getdiniz o zaman. Yox, telefonla, dostumdur, məşhur həkimində adını demək yəqin olmaz. O mənə depressiya dərmanı yazdı, o sağ olsun. Yəni, ən azı sakitləşdiniz. Hə, də, yoxsa indi hələ tam çıxmasam da o olmasaydı, mən çox, yəni, səhətim, yəni, amma talət elə bizdə çıxdı da, biz onu çıxartdıq. Yəni, o da mənə depresiyadan çıxardır. O qədər düzdür, yumor istəyir. Bunda o qədər güclü yumor var. Ən çətin anda gülə bilməyi bacarmaq böyük bacarıqdır. Bu, mən regionaldır, nədirsə, bunda o qədər güclü yumor var ki, bu gəlməyəndə darıxırıq. Talih, haradasan, gəl də bizə. Ailənizin bir üzvünə çevirir. Məsələn, bəlkə də mənim depressiyadan çıxmağımın əsas səbəbkarı odur. Məsələn, yazıcı olsaydı, mən deyirəm, bu əziz nəsin olardı. Elə senarilər qurur ki... Fantaziyası güclüdür. Yox, bəlkə də, özdə bunda Mirzə Cəlil kimi göz yaşları içərisində gülüşdür. Məsələn, həyatından danışdır da, məsələn, elə vaxt olub ki, məsələn, kasıb dövrləri olub, onu elə yumoristiklində danışır ki, biz gülürük və həm ağlayırıq. Həm ağlayırıq. Göz yaşları içərisində gülüşdür. Tragikomedik bir faciə hələ danışır ki. Mən gürcü yazısı var idi, Nodar Dumbadze. Əziz Nesin,
Bizdə Cəlil Məmməd Quzadədir. Onda var bu trajikomediya, bunda nə qədər güclü yumor. Bu faciəni də yumoristik, komedik bir din elə danışır. Başına gələnləri yazsan, Talih, o da bir hekayə olar. Bacı, qardaş varmı Talih? Yox, bacısı da kiçik yaşında dünyasını dəyişib. Ay, necə faciəvi Talih. Mən istəməzdim bugün doğum günündə belə faciəli anlara toxunaq, amma Talihin həyatı məni çox təsirləndirdi. Yox, hərdən zarafat edirik, bu danışırıq, bu köyləririk. Sonra deyirik ki, Tali, ay başlayan deyirəm, növbədə kimdir? Deyirəm, biz ilə işin olmasın. Alma deyir, bir dənə biz qalmışız. Sən Allah bizlə işin olmasın. Ay, siz də yaxşı. Deyirəm, Tali, sən Allah bizlə işin olmasın. Arif, o qabağda işlərimizi görək. Hələ həyatımız sonra zərbəsi başladı. Deyirəm, Əzrailin nümayəndəsi, necəsən? Talih, demək onda həyatda siz təksiz də, tək başınasınız. Yox, tək deyəndə, yəni belə təkəm, hə. Amma yəni şükür. Yox, dayısı oğlu var yaxşı, xalası uşağı var. Qohum-əqraba var, amma yenə də deyirəm, ən çox gün ərzində Vüqar müəllimgildə oluram. Yəni belə deyim də, o ailədən gördüyüm qayğını, diqqəti Vüqar müəllimin özündən, Alma xanımdan, Vüqar müəllimin yoldaşından gördüyüm qayğını mən yəni heç bir yəni söhbət qohumdan əqrabadan çoxdur. Yəni yaxşı olanlar var. Yəni hal-hazırdakı vəziyyətimi deyirəm ki, görməmişəm. Yəni demək olar ki, insan hər gün sonra zəng vururam buna Günay. Deyirəm ay yetim hardasan? Sən də yetimsən, mən də. Sonra deyirəm ki, qulaq as. Deyirəm ona ki, əzizinəm sən yetim, sən yetim, mən də yetim. Sən arzuma yetin, o gün olsun mən yetim. Belə-belə zarafat edirik bu günləri. Vüqar müəllim bu 61 yaşına kimi hansı arzusuna çatmayıb, hələ də gözləyir ki, o arzu reallaşsın. Hamı təbrik eləyir. Bütün təbrik zəngləri. Gecə saat 12-də. Çünki doğum günü rəsmən bugündür Vüqar bəyim. Al səsini də. Biraz keçək xoş pozitiv əhval oluyor. Təbriklər gecə 12. Bəziləri saat 10-da başladı. Yəni 2 saat qalmış. Qabaqlamaq istədilər. Amma 12-də birinci Hüseyin Alma xanım, anaları, ailə üzvlərimiz saat 12-dən başladılar təbrikə də. Sonra da sosial şəbəkədə, WhatsApp, Messenger və belə zəyinlər dayanmır. Ən ürəyinizdən gələn təbrik, hansı ki o təbrikə sevindiniz və gözləmirdiniz ki, həmin şəxs sizi təbrik eləyəcək. O deyə bilmərəm, bayağı baş verdi akademiyanın həyətində. Kim idi o ilə? Alma xanımı gözləyirdim, bura işdən çıxdım, bura gəlməyə. Yox, yox, Alma xanım icazə vermir. Qoymur deyirəm, deyirəm mən. Mən ömür boyu tamaşaçımın səmimidir, ay sağ ol. Alma xanımı gözləyirdim. Aldı deyirəm mənim kimi. Alma xanım çox güzəl qoy desin də nə olacaq? Bir nəfər mənə böyük şokolad qutusu verdi, qəşəng. Aha. Ay dedim, nə deyirsiniz, gəlirdim sizi təbrik, ləbləbi zan. Sonra onun dalıcında bir nəfər deyir, hara gedirsiniz, ATV-yə. Ha, nə danışı, mən sizi görməyəcəkdim, dedim, yox. O da mənə bir hədiyə verdi. Bir hədiyə idi, mən sevindim. Niyə, nə hədiyə idi ki, alma. Onu deməsin, qoy. Maddi hədiyə qoymurdu. Maddi hədiyə idi, aa, pul hədiyəsi idi. Birazdan açıqlayacaq Vüqar müəllim, çünki çox səmimidir və bu doğum günündə xarici qonaqlar artıq qaldı. Xarici qonaqlar gələcək, əsas məsələ. Gəlsinlər. Və mən istəyirəm Alma xanımla, bizim Talihdən. Talihin həyatı məni elə təsirləndirdi ki, bir anlıq getdim. Talih, bundan sonra söz verirəm sənə. Alma xanımı dəvət elədiyimiz vaxtda mütləq səni də dəvət eləyəcəm. Sağ olun ki, dəstək olursunuz. Elə ən birinci dəstək də elə ATV kanalı görsən. Mən sizdən bir xahişim var burdan və sən də mən sənə gəlinimiz deyirəm də həmişə. Alma xanımdan da çox, mən onsuz da vaxtım olmur, çox sağ olun, ildə bir dəfə gəlirəm. Siz ildə bir dəfə gəlirsiniz. Xahiş edirəm, Alma xanımdan da çox, mənə bizə hörmətiniz var, taliyyə çalın. Baş üstə. Xahiş edirəm. Baş üstə. Maşallah, Alma xanım, ASTV-nin solistidir, Beynəlxalq Muğam Mərkəzi. Bizim dövlət ana televiziyamızın, mən də 20 rolda çalışmışam, hamımız ora borcluyuq. Bunlar hamısı onun məktəbindən çıxıb. Amma taliyyə çox çağırın. Mütləq, mən əminəm ki, proqramlar da onu dəvət eləyəcək. Yox, həqiqətən gördünüz ki, maşallah, hər şey. Maşallah, hər şey. Müəllimini də salamlayıram, İlkin Əhmədovun sinifini qutarıb. Nə gözəl, İlkin bəyi salamlayıram. Bizim Respublikanın əməkdar artisti. Növbəti dəfə elə müəllimin nəzərində dəvət eləyərəm. Yəni, İlkinin gecanı tanınmış tələbəsi Talihdir. Talihdir. Gəlin elə onların duetini eşidək. Həm də səsini bir daha eşidək. Talih bizi təsirləndirdi. İnşallah bundan sonrakı həyatın gözəl olar. Onun müəllimini dedim, sonra təyyar müəlliminizi yarar. Təyyar müəllimini də, onu hayırlı. Təyyar bayramı da salam deyirəm. Salam deyirəm. Hər birinə can sağlığı versin. Buyurun. Talih Hüseynli, minnətdarıq və Vüqar Əhməd o qədər kövrək qəlbə sahibdir ki, Allah sizin o gözəl ürəyinizə görə hər zaman versin. Doğum gününüz mübarək. Mən istəyirəm ki, bu doğum günündə yalnız sevinç gözyaşları olsun. Amin, bütün xalqımızın. Vüqar müəllim elə bir ifadə işlətdi ki, siz mahnını ifa eləməyə başlayanda söylədi ki, mən özümü güclə saxladım.
Talehin həyatından danışanda. Düzdür, zarafata saldı, yəni onun qəlbini qırmaq istəmədi, amma özünü saxlaya bilmədi, mahnı səslənəndə kövrəldi. Amma mən çalışacağım ki, bugün Vüqar bəyin üzü gülsün. Günaylı gün davam edir, düzdür, biraz kövrəldi, bu həyatdır. Bir üzümüz gülür, bir üzümüz ağlayır, amma bugün özəl günləri, xoş günləri olan insanlar var. Başda dəyərli professorumuz Vüqar Əhməd olmaqla, mən də, bax, balacalarımız var, hansı ki bugün bir yaşını qeyd edirlər və anası Lalə xanımın, atası Babək bəyin, qardaşı Cahangirin adından Banu balanı təbrik eləmək istəyirəm. Böyük qız olsun, ata-anasının sevinci olsun və WhatsApp nömrəmiz demək olar ki, dağılır desəm, düzgün olar sözün əsl mənasında. Səma balamızın da doğum günüdür bugün, 8 yaşı tamam olur. Dayısı Əli, atası Mahmud, anası Sona təbrik eləyir. Biz də bu təbriklərə qoşuluruq. İnşallah xoşbəxtlik arzuluyuruq hər birinizə. Həyat yollarınız hər zaman işıqlı, gözəl olsun. Tamaşaçı zəngi də qəbul eləyəcəm. Artıq yazırlar ki, bəs bizi niyə qəbul eləmirsiniz? Zəngimizi qəbul eləyin və daimi tamaşaçımız mənə söyləyirlər hal-hazırda zəng vurub. İlham bəy. Hər gün WhatsApp-da söylüyorlar, xoş sözlər yazır. Xoş eşitdik sizi İlham bəy. Alo. Salam, Günay xanım. Necəsiz? Salam, çox sağ olun. Siz necəsiz? Sağ olun. Sizi də salamlayıram. Qonaqlarınızı salamlayıram. Çox sağ olun. Vüqar müəllimi, şair qardaşımızı ad gün münasibətilə təbrik edirəm. Ona can sağlığı arzulayıram. Təşəkkür edirik. Vüqar müəllim. Verilişiniz uğurlu, xeyirli olsun. Mən özüm Ehtiyatda olan tibb xidməti mayoru, vətənpərvər mövzusunda şiirlər yazıram. Maşallah. Ən gözəl sözlərə layiqsiniz, təriflərə layiqsiniz. İcazə versəniz, vətənimizə aid şiirimlə birini təqdim edirəm sizə. Buyurun, söz sizdədir. Buyurun. Çox sağ olun. Gözümün birin istə, mən verərəm lap ikisin. Qurbandır gözüm üstə, vətən demərəm bəsin. Ürək durmur döyünər, o da təkdir o qurban. Onu verməyə hünər, çalış bacar, sən həran. Vətən söyləyən dilim, sevməsə o söyləməz. Necə səslənir şirin, vətən sınmır, bölünməz. Sənin marşın var himnin, yüksələn də bayrağın. Söyləyib Məmmədəmin, enməz bir də aşağı. Düşənəcəm taqətdən, heç tükənməsə gücüm. Səni sevəcəm vətən, nə qədər görür gözüm. Döyünərmi ürəyim, sevincini duymasam. İstəcanı verməyim, yaşamaram, qıymasam. Olsun vətənə qurban, mənim canım nəfəsim. Səslənir o ucadan, vətən söyləyən səsim. O vətən şəhriyarın, dildə sözün yanğısı. Koroğlunun nigarın, vətən eşqi arzusu. Eşq olsun sizə. Minnətdarıq zənginizə görə. İlham bəy daimi tamaşaçımız idi və çalışacağım ki, veriliş ərzində zənglərinizi qəbul edeyim. 055-254-01-06 nömrəmiz aktivdir. WhatsApp xidmətimiz də aktivdir. Bugün çatdırmadım, çünki bugün xaricdən gələn qonaqlarımız da var. İndi onları qarşılayacağım. Amma növbəti dəfə artıq elə o WhatsApp nömrəsini öz əlimdə saxlayacağım və elə birbaşa sizin mesajları özüm səsləndirəcəm. Söz verirəm yazmağa davam edin. Mütləq hər yazılan şərhi oxumağa, çatdırmağa çalışacağım. Vüqar bəy, hazırsınızmı? Mikrofonu götürün zəhmət olmasa. Yaxşısınız indi. Şükür. Mən arzulayıram ki, hər zaman üzünüz gülsün. Çünki biz sizi hər zaman pozitiv, güləriz, həyat dolu görməyə alışmışıq. Və neçə yaşınız olursa olsun, bayaq gözəl bir söz qeyd elədiniz ki, mən ruhən 21 yaşındayım. Bəli. Hər zaman o 21 yaşında olasınız ruhən. Qəlbiniz heç zaman qocalmasın. Zaten şair qəlbi heç zaman qocalmır. Bir şeyim var, ruhuma toxunmayın. Ruhuma toxunmasalar, o həmişə gənc qalar. Toxunmasınlar da. Nə işlər var sizin ruhunuzla? Sizin ruhunuz yaranıb, yaşayıb, yaratmaq üçün. Məhram Nəsibov aid dostum, Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Dəyərli, bəli, bəstəkarımız. ASTV-də işdən çıxmışdım, əsəbiydim. Kimin adını çəkdi? Mən dedim, axmaq adamdır. Əsəbi baxdım. Bir də qeydi, qağa yüksəyi var ki. İndi səviyyəsiz adamlar çoxdur da. Hansı ki, bəzən ruha toxunurlar. Səviyyə yoxdur, ona görə adamın ruhuna toxunurdu onların hərəkəti. Məncə heç fikir verməyin. Allah sizə ömür versin. Belə insanları, elə o gün danışmışam, bütün sosial şəbəkələr paylaşıb. Bilmirəm siz nə düşüncədəsiniz. Qoy qısa olaraq sizin də düşüncənizi alım. Mənə görə elə insanları ignor atmaq lazımdır. Onların varlığını hiss etməmək lazımdır. Siz nə düşünürsünüz? 100%. Bəli. 100%. Hələndikcə, çalxalandıqca zaman nehrə kimi yağı yağ, ayran ayranlıq olur.
Allah böyük sabirə rəhmət eləsin. Allah rəhmət eləsin. Və hazırsızsa, mən gedirəm qapımıza doğru. Bugün evimizə xarici ölkədən gələnimiz var. Məhz Vüqar bəyə görə o uzun məsafəni qət eləyib, məhz bu tarixdə, yəni 17 aprel tarixində, bayaq deyirəm Vüqar müəllimə, rusların sözü olmasın, dokumentalni, subutalni, yəni rəsmən bugündür doğum günüdür və doğum gününü bugün bizlə qeyd eləyir. Elə bu doğum günü şərəfinə də bu insanları günaylı günə dəvət eləmişəm. Vüqar bəy də məncə üzü güləcək, çünki çox dəyərli insanlar, akademikimiz. Xoş gəldiniz. Birbaşa Samsundan, Türkiyədən və dəyərlimiz. Xoş gəldiniz, xoş gəldiniz. Var olasınız. Vüqar bəy, qarşılayın. Hayrettin bəy. Buyurun, buyurun. Xoş gəldiniz, xoş gəldiniz. Hər zaman siz gələsiniz. Vüqar bəy, hocam, xoş gəlmişsiniz. Qardaş bəy, xoş gəlmişsiniz. Hocaları tək qoymadı. Hocam, buyurun. Ora keçin, şərəf vermişsiniz. Və qardaş Əlişoğlunu da hardan ürəyiniz istəyir? Elə burdan əyləşsin. Yox, yox, burdan əyləşsin hocamız. Rahat. Rahat əyləşin, dostunuzla bərabər. İcazə versiniz, mən hocanı bizim çox milyonlu seyircilərə, tamaşaçılara təqdim edim. Əlbəttə, buyurun, buyurun. Biz hoca ilə 10 ildir dostuq. Qardaş müəllimlə də elə hoca tanış edib bizi Türkiyədə konferansda. Qardaş müəllim şair tədqiqatçıdır, gözəl şair dostumdur. Hocamız deməli Türkiyədə, Ankarada çalışır. Kültür evreni çağlayan bir neçə Günay xanım dərgisi var. Aynı zamanda hocamız Dünya Söz Akademiyasının başkanıdır, akademikdir. Və Türk Uluslararası Bilimlər Akademiyasının Ankara bölümünün başkanıdır. Maşallah. İki akademiyanın da necə deyərlər. Və Azərbaycanda da çox sevilib tanınan bizim akademiyamızın da fəxri dostudur. Bizim folklor araşdırmacımız. Saygıdəyər hocamız... Bazım dünyasını dəyişəndə də evə başsağlığa gəldi. Mənim 60-ci ildə gəldi bizdə, bizim akademiya prezidenti İsa Bipəlin otağında mənə də ödül verdi, ona da. Mən də olan akademiyasının üzvüyəm. Eyni zamanda dünən Pedagoji Universitetdə mənim aparıcılığımla oranın rektor yardımcısı, beynəlxalq əlaqələr prorektoru, professor şairə Mahirə Nağı qızına akademik fəxri diplomu verdi. Təbriklər. Yəni, hocamız Türk dünyasının sağlığında Günay xanım. Yeganə insandır ki, Samsunda Vəzir Körpüdə adına park açılıb. Profesör doktor Hayrettin İvcim. Çox dəyərli insandır, çox. Və büstü hazırlanır və Qırğızstanda çox məşhurdur. Manas Dastanının ən məşhur tədqiqatçısıdır. Ədəbiyyat, musiqi tarixindən dərs deyib. Nə deyim də, Türk dünyasının ən ünlü böyük alimlərindən biridir. Ən tanınmış, ən dəyərli insanı. Və bu da mənim onun haqqında yazdığım kitabdır. Bəli, yazdığınız kitab, hətta Vüqar bəy, Ankarada təkrar çapıdır, Hayrettin Hoca. Hayrettin Hoca. Bizim Elmi Şuran qərarı ilə çıxıb, ön sözü Mehman Esanini yazıb, dosent doktor, redaktoru da akademik İsabib bəylidir. Buyurun, siz də salamlayın bizim tamaşaçıları. Xoş gəldiniz bir daha. Dinləyiciləri selamlıyorum. Buraya gəlməmizin iki sebebi var. Söyledi kardeşimiz. Bakü diyorum, Azerbaycan Devlet Pedagoji Üniversitesi'ndeki bir tedbire geldik. İkincisi de kardeşimdir buraya, Bakü'ye gelmeye sebep. Çünkü onun doğum gününe denk geldi o tedbir. Ay ne güzel. Çox böyük sürpriz oldu gəlişiniz. Hocam, evet. Var olun, sağ olun. Var olun. Hatta dönecektik, dedik ki dönmeyelim, birkaç gün daha kardeşimizle beraber olalım. Çok hoştu, bize dost yarışı bayramı olur. Ad gününde birlikte kutlayalım. Türkiye'den telefon açtı, evet. Hocam ki gelirem, ödül getirirem ve 17'si de... Dönmeliyim artık. Vüqar Bey, senin yok ya, doğum gününde iştirak edeceğim. Sağ olsun. Abi Allah haklı. Bu büyük değerdi. Evet. Bu büyük değerdi ve Vüqar Bey de ona değer verir. Bak gördüğünüz kimi bu kitabı Məhz Hayrettin Hoca'nın şerefine yazılıb. Ve ben baktım ki burada kardeş Əlişoğlu'nun da fikirleri var. Doğru. Kısa olarak onu söyleyeyim. Söylüyor ki, siz de mikrofonu götürün. Menden soruşsalar ki, Hayrettin İvgin sizin için kimdi? Çəkinmədən deyərəm, o mənim üçün Türk dünyasının döyünən ürəyi, görən gözü, düşünən beynidir. Nə gözəl misralar. Bəli, Günay xanım. Mən deyərdim ki, Hayrettin İvgin bizim üçün dediyim kimi çox dəyərli bir alimdir. Hayrettin İvgin, mənim gözəl qardaşım,
profesör onun hakkında bütün fikirlerini dedi, demediği fikirler de kaldı. Biz onunla demek olar ki 20 ildən yuxarıdakı elmi konferanslarda birlikdə iştirak edirik. Mən onun çıxışlarını izlədikcən, araşdırdıqcən görürəm ki, bu nə qədər folklor aləminə baş vurmuş bir insandır. Elə bil ki, folklora həvəsi olmayan insanlar özləri həvəslənir ki, xalq yaradıcılığını araşdırsın, çıxarsın üzə, bəli, xalqa çatdırsın, oradakı incəlikləri. Mən bugün minnətdaram ki, ona mənim qardaşımın gözəl ad günündə iştirak edir. Və hazırda Azərbaycan kanalında sağ olsun ki, dəyər verir. Biz siz var olun ki, ayrıca benim için de diğer bir mutluluk şu ki, Almanın kızımızı da özlemiştik. Ayrıca çok sağ olun. Gelişiniz şeref. Kardeşimiz de yine öyle. Onları da görmek. Azerbaycan musiqileriyle aranız necədir? Musiqi tarixindən 40 il dəstdir. Ay maşallah. Samsun'da. Şöyle ki, TRT'de bizim biliyorsunuz, bəli, TRT televizyamızda bir repertuar kurulu var. Ben o repertuar kurulunda Bedi Şura, sizde öyle. Neredeyse 15 yıldır çalışıyorum. Ne güzel. Kurul üyesiyim. O sebeple yüzlerce Azerbaycan mahnıları da elimizden geçiyor. Hatta şunu da söyleyeyim ki birçok Türk mahnısı, Türk şarkısı, türküsü olarak bildiğimiz mahnıların kökeni de Azerbaycan. Aa, ne güzel geydilerdi hocamız. Onları da elimizden geldiği kadar diyoruz ki bu Azerbaycan mahnısıdır. Bunları değiştirelim. Bunları resmi olarak düzeltelim diyoruz. Bak şimdi bizim Alma Hanım'dan da güzel bir papuri seslenecek. İnanırım ki Vüqar Bey'in bu doğum gününde elə hocalarımız da bizimle beraber rəqs edəcəklər. Ne güzel. Məncə arada qaydaları pozmaq lazımdır kardeş bey. Buyurun.
Maşallah, bir papuri təqdim elədi Alma xanım. Dəyərli insanlar, evimizin qonaqları da o qədər gözəl rəqs elədilər. Maşallah olsun. Yan ayaqlarınız var. Çox sağ olun. Qardaş mənim, öz yerində olsa necə gözəl oynayırmış. Çox, Allah çox. Çox Alma xanım, qeyrad, özünə məxsus. Çox gözəl rəqs elədi, var olasın. Təşəkkür edirik. Alma, deməli, son mahnın ötən dəfə bizdə qonaq olanda bəli. İlk yerdə idi, birinci sırada idi. Sil geçsin. Və Şöhrətlə duet oxuyub, Şöhrəti də buradan salamlayırıq. Naxçıvandan izləyir. Naxçıvandan izləyir. Salamlayırıq. Naxçıvana eşq olsun. Salamlar Naxçıvana. Şöhrətin də işləri uğurlu olsun. Və elə uğurludur maşallah. Artıq deməli o mahnının düşürtdün aşağı, artıq bu mahnın keçdi birinci yerə. Bəli. Bax kadrları yayımlanan klipdən söhbət gedir. Bəli. Amma hələ bəli, bəli, duetimiz. Mahnını vermək istəyirsiniz? Məncə yox. Biraz söhbət eləyək ondan sonra. Və bu duet hal-hazırda trenddə birincidir. Trenddə birinci yerdədir. İlk çıxan gündən artıq 24 saat sonra trend bir oldu. Maşallah. Yəni son zamanlarda 1 milyon görüntüləməni keçib artıq. Bir həftə heç olmadı. Bir həftə tamam olmayıb. Böyük nəticədir. Sənin oxuduqların hamısı dinləyicilərimiz var olsunlar. Dəyər verənlər var olsunlar. Diqqət ayıranlar. Vaxtını ayırıb bizi dinləyənlər sağ olsunlar. Amma ilk dəfədir ki, belə bir şeylə rastlaşıram. Bilmirəm, bəlkə də olub gözümdən qaçıb. Deməli, öz oxuduğu mahnı ilə digər oxuduğu mahnını trenddən saldı. Özüm-özümdən bacardım. O mahnını kim yazmışdı? O mahnı Ruslan Səfəroğlu sil geçsin. Demədi ki, mənim mahnımı niyə trenddən saldı? Əksinə, fəxr eləyir. Fəxr eləyir. Uğurların hər zaman bol olsun. Çox sağ olun. Təbii ki, trend hər şeyi həll eləmir. Əsas odur, sevilməkdir, dinlənilməkdir. Və demək olar ki, bütün sosial şəbəkələrdə paylaşılır. Və Alma xanım ara sıra duetlər səsləndirir. Məsələn, Talihlə duetini bugün eşitdi. İkinci duetimiz də olacaq, yaxın zamanda. Xeyirli olsun. Sırada kimlər var? Şöhrət, bilirəm ki, oxumusuz. Şöhrət, akustik duetlərimiz olacaq. Aha. Akustik, yəni aranjman, akustik aranjmanda duetlərdə Şöhrətin öz repertuarından olan mahnıları akustik aranjmanda ikimiz təqdim eləyəcəyik. Bax, bu da çox bəyənildi, bu klip də çox bəyənildi. Klipi də Tural Xəlilov çəkib, söz musiqi Şöhrət Məmmədova. Özünə məxsusdur. Hə, mənə söyləmişdi ki, həm bəli, sözü, bəli. Həm musiqisi mənimdir. Xeyirli uğurlu çox olsun. Çox sağ olun, təşəkkür edirəm, var olun. Hər zaman uğurlarınız bol xalqımız olsun. Xalqımız var olsun, dinləyicilərimiz var olsun ki, bizə diqqət göstərirlər, vaxt ayırırlar. Amin. Və bizə vaxt ayıran bir tamaşaçımız da var. İstəyirsən elə ona bərabər alo deyək. Bəli, alo, eşidirik sizi. Sevil xanım, alo. Alo, salam, salam Günay xanım. Aleykuma salam, necəsiz? Necə, sağ ol, şükür, yaxşı olasınız, gözəlim. Çox sağ olun, çox sağ olun. Bu günləri, Vüqar bəyin də ad günüdür, təbrik edirəm onu. Çox sağ olun. Alma xanım da təbrik edirəm. Sağ ol, çox sağ ol, həm də mənim ad günümdür. Hə, Allah köməkiniz olsun. Bir də mənim, bir də bacım oğlu Tunarın ad günüdür. Təbrik edirik, neçə yaş olur Tunar? Aha, o da 44 günlük müharibənin iştirakçısıdır. Allah can sağlığı versin. Çox sağ olun, Allah köməyiniz olsun. Təbrik eləyirik. Kimlər təbrik eləyir? Onun bugün ad günüdür. Aha. Xalası Sevil, anası Anjelika, atası Qabil, sonra xalası oğlanları Fuad, Faiq, Fərhad, hamısı təbrik eləyirlər. Biz də qoşuluruq təbriklərə və sizə də təşəkkür eləyirik zənginiz üçün. Bu özəl gününüzü bizlə bölmüşdür. Çox sağ olun, çox sağ olun. Allah köməyiniz olsun, Allah razı olsun. Sizdən də var olasınız. Bir daha bütün doğum günü olanları, şad günü olanları, toy günü olanları təbrik eləyirik. Başda bizim dəyərli şairimiz, ədəbiyyat şünasımız, professorumuz Vüqar Əhməd olmaqla. Vüqar bəy, çox sağ olun, çox sağ olun. Ən gözəl arzular sizə deyilir. Ən gözəl arzular sizə yazılır və mən arzulayıram ki, ömrünüzün bundan sonra qalan, bilmirəm, 40 ili, 50 ili, 60 ili inşallah ürəyiniz istəyən kimi keçsin. Amin, ilahi, amin. Ömrünüz, canınız sağ olsun ən əsası. Allah bütün xalqımızı qorusun. Amin. Ümumiyyətlə, bütün insanları qorusun, bəşəriyyəti. Mən dua edəndə eqaizm, tolerantlıq göstərirəm. Bütün dünyada insanların Allah hifz eləsin, olan ruhunu versin. Qardaş Məhəmmədi söylüyor, çox sağ olun. Səsiniz gəlsin. Çox sağ olun, Vüqar müəllim. Mən deyərdim ki, bəlkə ən kövrək insanlardan biridir Vüqar müəllim. Elə bayaq proqramda kövrəldi. Mən onu foyadan gördüm, çox mən də kövrəldim. Bugün amma kövrəlmirik, bugün doğum günüdür. Çünki hamısı yaradıcı insanlardır, bugün, hamısının da qəlbi çox kövrəkdir, anlaşılandır. Şeir oxumayacaqdım, amma bir şeir oxumaq istəyirəm, amma bir şərtlə. Çox xoş olar. Mənim qardaş Əlişoğlunda dünən Pedagoji Universitetdə oxudu, kiçik bir sevdiyim şeir var. Onu
oxun da alacağım ben oxuyum. Buyur. Buyurun. Xahiş edirəm bu gün mənim adımda o şeiri mənə ərmağın elə. Mən Vüqar müəllimə can sağlığı arzu edirəm. 100 yaşa Vüqar müəllim. Artıq yaş istəmirəm. 100 yaş. Çox sağ ol qardaş mənim. Ən gözəl yaşdır. Biz cənub bölgəsində demək olar ki 100-ü keçirlər. Maşallah, uzun ömürlüdürlər. Çox uzun ömürlüdürlər. Bəli. Məsələn, yüzlərlə insan sayaram ki, onlar bəli, yaşı bəli. Keçirlər. Sizə isə 100 yaş arzulayıram. Cənub bölgəsində sizdə masalda yoxdur, Lerikdə. Lerikdə masalda da var. Sizdə də var, amma əsas birinci əsas yeri olardı. Lerikdə, bəli, Lənkəranda. Mən sizə 100 yaş arzulayıram. Bəlkə gedək Lerikdə yaşayaq biz. Onun can sağlığı ilə. Biz cənub bölgəsində qohum olmuşuq da, bizim də şansımız var ki, keçirik. Hə, doğrudan. Hə, damat cənubludur da. Həyat yoldaşı da keçirik. Murad Bey cənubludur. Salamlayırıq. İnşallah, ailəniz uzun ömürlü olsun ən əsası. Xoşbəxt olasınız hər zaman. Mən arzulayıram ki, Alma xanım da bizim gözümüzün qarşısında böyüdü. Demək olar ki, elə 13 yaşından səhnədəsən. Özü də ilk çıxışıda ATV-də olmuşdu. ATV-də oktyabrın 7-sində. Ay, gör ata necə tarixi də xatırlayır. Düz 10 ildir. Gör nə qədər düşərli oldu. İndi bu il 10 illiyimdir mənim səhnə. 10 ildir, bəli. Yubileyimdir. Düz ATV-də epirə çıxmaq. Maşallah. Yəni, belə orada burada oxumağı demirəm. Səhnə fəaliyyətidir, yəni. Sırf səhnədir. Peşəkar səhnə. Heydər Əliyev sarayında oxumuşdu. Siyazəndə bir rəhmətli Aydın Qaradağlı'nın yubileyində oxumuşdu. Cabir Noruz'un yubileyində oxumuşdu. Onları saymıram da, necə? Efirə çıxmağı. Mən səfərə çıxmağı. Azad Azərbaycan kanalına çıxıb ilk dəfə. 13 yaşında. Həmişə bu kanala borucluyuq, xanım. 23 yaş olur. Düz bu kanala biz borucluyuq. Oktyabrın 7-sində 2014-cü ildə, 13-cü ildə Qarabağ diski çıxmışdı. Diski də çıxmışdı, tədbirlərə də çıxmışdı. Amma efirlə sayırıq da. Ay Vüqar müəllim, belə başlıqlar yayılmışdı bir ara, elə efirə çıxmaq məsələsini dediniz. Mən istəyərdim ki, buna da bir aydınlıq gətirsin. Çünki mənim özümə maraqlıdır bu məsələ. Belə bir başlıq qoymuşdular ki, mən Alma xanımın sənətə gəlməyini istəmirdim, səhnəyə çıxmağını istəmirdim. Bunu yəqin ki, sizin dilinizdən yazıblar. Çünki mən bilirəm ki, bu hər zaman dəstək olmuşuz. Yox, elə şey olmayıb. Yox, tezləşdirməyinə mən həqiqəti demişəm dəfələr. Alma xanımın diski çıxmışdı. Efirə çıxmamışdı hələ, hələ musiqi məktəbində oxuyurdu da, onda Kamilə Abdullayev idi, İftihai Muğam müəllimi, salamlayıram. Salamlayıram. Bizim Valid Abdullayevin həyat yoldaşı. Bir də gördüm, Arif Babayev mənə zəng vurdu, Allah can sağlığı versin. Salamlayırıq buradan. Böyük sənətkarımız. Dedi ki, bəs qalxda bir rəhmətli Füzuli mənim vardı dostumuz, Allah rəhmət eləsin. Qalxda bir mahnıya qulaq asırdı, indi talih oxuyan mahnıya, Şahnaz Təsrifi. Bəs dedim, nə gözəl oxuyur, bu uşaq dedilər, Vüqar Əhmədin qızıdır. Bəs niyə epirə çıxarmasın? Dedim, nə bilim indi, nə yaşı var ki indi? Dedi, sənə and verirəm o getdiyi məhkəyə, Alma xanımı epirə bırax. Yəni, bu sözü demişdi, sonra da ATV rəhbərliyinə diski təqdim elədim. Dedi, niyə epirə bıraxmasın? Dedim, mən Arif Babayev də mənə and verib. Səhər epirə gəlsin. Və o gün oldu. Bugün maşallah səhnələrdir. Bugün bu kanal mənə doğma kanaldır. Biz həmişə müsahibələrdə də İtirə bilməliyik. Bu kanal ilk dəfə almağa 16 yaşından da Dövlət Televiziyasının salistidir. Grand Prix Muğam Usanı qalib olandan sonra. Bu da doğmadı. O kanaldakı onun atası 20 il orada işləyib. ASTB mənim necə deyərlər, ikinci evim olur. Amma yaradıcılıq işlərinə görə ayrıldınız oradan bildiyimə görə. Bəli, onda bu 45 kitab çıxmayacaqdı. Cəmi 9 kitabım var idi. Yəni düz. Elm sahəsində geri qaldı. Deməli 9-dan qaldırdınız düz 45-ə. Yəni tərtib. Yəni ki, bütün günü özün bilirsən də, burada sən də kitab yaza bilərsən, günah yox, düz deyək. Bütün günü qaça-qaça. Televiziya, montaj, ora bura sonra gördüm ki, institutda da dəstəydim, doktorluq eləmişdim. Gördüm ki, bu elmi yarazlıq qalırdı açığı. Düzdür, maddi baxımdan çox qanadar alırdım, düzdür deyirəm. Qoy burasını da qeyd edin. Burasını da deyim ki, elə olun, mən 2000 maddi qanadar almışam. Ayda, hər şey maddiyyatdır. Ayda 15-20 senaryo yazmışam, gəlsərin verilişi, oram. Rəhbəri bütün senariləri mənə tapşırdı, xüsusilə də yumoristik verilişləri. Bəli. İndi yəqin biraz duzum var da, özümü duzsuz bilsən də, amma biraz duz var. Hətta pis hadisənin içində belə, nəsə gülməli bir şey tapacaq bu qarbə, onu yaxından tanıyanlar bilir. Amma ki, bu, necə deyənlər, professoruna qurban verdim də. Kanal. Heçman amma, deyilsiniz bu atımınıza. Oxuyun çağrısız çıxıram da, nəfər hə bu. Hədə. O kanala, bu kanala, ASTV-yə bura, o gün ictimai çağırdı, Ramiz Mişir haqqında danışdım. Yəni bu kanallar hamısı mənə. Bəli, bu həftə onun da anım doğum günü idi. Dünən idi, 16 apreldə. Doğum bu gündə vəfat günüdür, ruhu şad olsun. Ruhu şad olsun. Ramiz müəllim mənim patronum olub da, biz 10 il atabala kimi 35 dəqiqə bədahətən onunla danışdım.
Və ölümündən qabaqda bir həftə əvvəl mənə zəng vurdu ki, nəvələrim necə olublar? Biz Alma xanım eşitdim diska mahnılarımı salıb, o qədər sevindi. Göndər qulaq asın. Sonra ki, bir dənə xahişi var, nəvələrimi götür. Gəlinimi də götür, yoldaşıma gəlinim deyirdi mən sən. Oturaq ad günümüzü bir yerdə qeyd edir. Dedim, baş üstə patron. Ona həmişə ad günlərimizi bir gün aramızda fərq vardı, o 16 aprel idi. ASV-də birləşdirib bir yerdə deyirdi ki, bir xərc çıxsın. Çox xərcimiz çıxmadı. Qənaət eləmiş olarsınız. Sonra da elə oldu ki, 17-si dünyasını dəyişdi. Da indi ruhu şad olsun. Ruhu şad olsun. Böyük bəstəkar idi. Bugün onu da xatırladıq. Bəli. Mən ona bir, mənə dedi ki, sən mənim oğlumsan, 30 yaşlarımız. Elə bir mənəvi valideynim kimi onu çox istəyirdim. Və mən istəmirəm ki, Vüqar bəyin sözü yarımçıq qalsın. Nəyə görə söylədi ki, bəli, şeir oxusun. Bayaqdan onu beynimdə tutmuşam ki, söz yarımçıq qalmasın. Buyurun. Günay xanım, sizə minnətdaram. Mən sizə minnətdaram gəldiyiniz üçün. Və sizin bu günaylı gün verilişinizə uğurlar arzulayıram. Xeyirli olsun. Çox sağ olun. Bu atı bizim doğma evimizdir. Açıq müvəssisəsiniz. Çox sağ olun. Sizin bizimlə bir başqa verilişiniz də var idi. Bəli, bəli. Həmişə izləyirik. Çox gözəl. Zahar sürprizimiz var, qoy gözləsin, qoy müəllim sözünü Zahar tutarsın sonra. Zahar müəllimə sonra. Də minnətdaram ki, siz var olasınız. Belə bir ailəsi var. Çox sağ olun. Vüqar müəllim deyirsə, mən deməliyəm o şeyi. Buyurun, buyurun, mən biz də işləyəm. Mən vətənsiz qurudaşam, vətənsizə məzar qalsın. Diri-diri asın məni, kəndirimə vətən yazın. Bağırıram dərd əlindən, dünyanı alan səsindir. Sevgim vətən, canım vətən, qoynumdun sən bəsimdir, bəsimdir, bəsimdir. Sağ ol, qardaş mənim, çox sağ ol. Mən sürprizi qarşılayana kimi sizin də deyəcəkləriniz var idi. Buyurun, buyurun. Bu sürpriz gəlsin, görünmədi, ilhamlanım da. Yaxşı, yaxşı. Bəlkə məncə də mənə hədiyə gəlib. Bəli, bəs hədiyəsiz olar, ad günündə hədiyə mütləq olmalıdır. Allah sizə uzun ömür, can sağlığı versin və bəh-bəh, nə gözəllik. Fidan xanım, minnətdarım, çox ağırdı deyəsən, hə? Yox, götürəcəm, narahat olma. Bundan da ağırlarını qaldırmışam. Ruzi Kulinariya, Fidan xanım, nə gözəldir. Doğum gününüz mübarək, dəyərli şair. Bəh-bəh-bəh, hələ üstündə, baxın. Əsər yaradı, be. Baxın, baxın, çox gözəl bir əsər. Bunu mənim əlim gəlməz kəsməyə, saxlayacağım 71-ə. Doğrudan deyirsiniz, 10 il saxlaya biləcəksinizsə, əli olar. Bax, qoyacağım, bırak, baxın, misralar üstündə. Saxlayaram, dünyanı ibasardım. Düz 30 il səbirlə biz qələbə gözlədik. Kim deyər ki, həsrətdən, ayrılıqdan bezmədik? Bu şeir tanış gəlir. Şeir tanış gəlir. Mahir xanımdır, yox. Sizin üçün hazırlanıb və bu şamlar da yanar olsun hər zaman. Şeir kimindir? Sizin ad gününüzün şərəfinə yazıblar ki, ömrünüz uzun olsun. Tam oxuya bilməyəcəm, amma çox qəşəngdir, çox gözəldir. Yox, onun şeirini oxşadı. Ruzi Kulinariya təşəkkürümüzü bildiririk. O şeir nəsə elə gəldi. Eyni zamanda gözəl yeməklər də var orada. Minnətdarım olaraq, çox sağ olsunlar. Biz sizə minnətdarıq gəldiyiniz üçün və sizin ürək sözlərinizi eşidək, buyurun. Qardaş müəllimin o kiçik mənalı poetik cəhətdən qüvvətli şeirindən sonra mən də bugün həmişə belə ad günümü Azərbaycan şeiri ilə şeir oxumamışam. Çünki bizim bu havasını, suyunu unutduğumuz 44 gündə bizə dünyanın ən böyük sevincini bəxş edən Azərbaycanımızdır. Düzdür, Müzəffər Ali Başkan damandanımız, ordumuzun sayəsində. Ona görə istəyərdim ki, bir dənə mən də qardaş müəllimin adına vətən, harmoniya pozulmasın. Hocam da bizim canımızdır, böyüğümüzdür, fərqimizdir. Gözəl, buyurun. Və tamaşaçılara yaxşı tanış olan, olanı da sevdiyi, qeyri təvazı uşaqlıq olsa da Azərbaycan şeirimi oxuyuram. Yağmurludur qışım yazım, qəmli çalır telli sazım. Bayrağımdır canamazım, həm gülərdəm ağlağan, Azərbaycan, Azərbaycan. Savaşlarda yaralandı, torpaqları paralandı. Neçə yerə aralandı, bir olacaq görən haçan, Azərbaycan, Azərbaycan. Biz məzunu qosa leyli, ona saldıq mehri meyli. Həm qüzeyli, həm güneyli, qara baxsın saçağardan, Azərbaycan, Azərbaycan. Havalana, havalana, yol gedirəm savalana. Dua edib yaradana, Təbrizimə deyirəm can, Azərbaycan, Azərbaycan. 60 milyon sirdaşımız, Azər türkü qardaşımız, ayrı düşüb göz yaşımız, göydə Allah, əldə Qur'an, zəfər çaldın Azərbaycan. Bravo.
Bravo. Çok sağ olun, sağ olun. Müqər müəllim, biz sizi bir daha təbrik eləyirik. Çok sağ olun, mən də sizə təşəkkür edirəm. Ailəmiz adından, komandamız adından, telekanalımız adından və arzuluyuruq ki, Allah sizə uzun ömür can sağlığı nəsib eləsin ki, hər il ad gününüzü bizlə bərabər keçirəsiniz. Və bugün bizim evə təşrif buyuran bu dəyərli insanlara, dəyərli professorlara mən təşəkkürümü etmək istəyirəm. Nə yaxşı ki, varmısınız. Saygı dəyər hocamıza. Bəli, hocamız, akademikimiz. Və düz Türkiyədən, Samsun'dan birbaşa Azərbaycan. Ankara'da yaşayır. Ankara'da yaşayır, ama Samsun'da. Özü oralıdır, orada doğum. Ama Ankara'da yaşayır hocam. Çok sağ olsun ki, öz dəyərli zamanını ayırdı bugün. Qardaş bəy, biz sizə də. Çok sağ olun. Mikrofonu istəyirsiniz. Təşəkkür eləyirik sizə. Rəhan, çok sağ olun. Mən də sizə minnətdaram ki, belə bizə dəyər verirsiniz. Biz bugün güzel profesörümüzün maşına yaşamışıq, onun ad gününə yaşamışıq. Bir daha mən Heyrəddin bəyə minnətdaram ki, o uzaq yolu gəlib, elə bir 10 gün bundan qabaq da biz onunla danışanda dedi ki, Vüqar müəllim ad günündə iştirak etməli. Mən həqiqətən çox sevindim. Yəni o qədər dəyərli insandır ki, dostluqda nə qədər Vüqar müəllim dostluğa qiymət verirsə, Hayrettin Hoca ile tanıştık, özü bir ödüldü. Dəli, ödüldü. Hem en büyük mükafat. Allah size hocamızı bu 61 yaşında çok da çoklu mükafatlar yetirsin. En esası arzuluyorum ki inşallah bu il baba olasız. En güzel arzu. Ben düşünürüm ki bununla yakınlaştırmak olar. Gün ayrılı günde vaktimiz artık mehduttu. Hoca siz de teşekkür edeyim. Sağ olun. Efendim ad günleri mutluluk anlarıdır. Mutluluk günleri. Bəli, hoş anlardır. Bizde eskiden mutluluğa saadet derlerdi. Biz de sonra de neredeyse de mutluluk dedik. Öyle dedik. Hoşbəxtli, saadet. Ama bundan 60 yıl önce yazılmış ama yazarını bilmediğim bir dörtlüğü size buyurun. Ad günün şerefine okumak istedim. Teşekkür hocam. Saadet bir andır. Tekrarı hülyadır. Bil o artık yaşanmış bir rüyadır. Rüyalar birleşince koca maziler doğar. Onu da az eşince insanı elem boğar. Ati müphem, hal yalan, mazi ise yaradır. Elde kalan tek şey hatıralardır. Bugün de hatıralarımız Vüqar Bey'le ait oldu. Ve sabah yine günaylı günde görüşeceğiz. Ben de teşekkür ederim size. Biz de teşekkür ederiz geldiğiniz için. Minnettarım.